Göməsi dövlət quruculuğunda gör. Yapa belə 2000 neçədə gəlbi yapa. Yapa yapa kiməsə gəl. Baxın, söhbət sizdən gedir. Baxın. Çox üzr istəyirəm. Biz məsələni niyə qaldırırıq? Şəxsləşdiririk. Yəni kim nə edir? Bizim mövzumuz korrupsiya məmurlar deyilmi? Yapdan danışan neçə adam tanıyırsınız? Bir adamla yoxdur. Baxın, yapın rəhbərliyi Əli müəllim Əhmədov, hörmətimiz də var, ağsaqqal adamdır. Axırınızda nə vaxt efirlərə çıxıb? Biz bunu təvazökarlıq eləyirik, belə çıxmasın. Sədr olaraq hər partiyaya gəlirik. Və biz əgər partiya deyiliksə, ciddi partiya deyiliksə, bizim ölkə başçısı niyə bizlə dialoga girir Elman bəy? Yüzüyə yox, administrasiya diyalogun ilk diyalog təklif olunan danışıqı aparan bizim partiyadır. Siz öz aranızda onda müəyyənləşdirin biz yerimizi də. Həmi siyasət mən buradayım. Lütfələrsiniz yəni. Ama yani bey demeyin ki ben gelirim. Yani bu diyalog olmasaydı ben muhalefetim bir araya gelmezdim. Da inkar ediyordum. Muhalefet yok. Onda deyirsiniz ki AK Parti yoktu. Onda demek ki var da. Yok, demek ki var da. Onda sonra biri zengelese, Ali Bey'e zengelese, gelecek size.